Samovarımızı indi bonqa alışdırıcısı ilə yandıracağıq. İçərisində 10 ədəd olur. Paçkasının bir dənəsi ilə biz samovarımızı çox rahatlıqla yandıracağıq. Bu şəkildə yanır, mumdur. Daha sonra üzərinə nazik taxtalardan əlavə edirik. Yəni heç bir nöqdən, hər hansı bir kağızdan istifadə etməyə ehtiyac yoxdur. Onu özü alışdıracaq. Sadəcə atdığınız zaman onun üstünü çox da bağlamaq lazım deyil. Şimdi hazırdır.